Salam, hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilər, bax gülün çiçəyin içərisində sizə bir gözəl ev təqdim edirəm. Evimiz yerləşir Zabrat bir qəsəbəsində, Zabratın girəcək hissəsində, tam mərkəzi yola yaxın. 2 sot torpaq sahəsində, bax həyəti göstər, qəşəng həyətdə gül, çiçək, ağac, nə bilim, kasıbın olanından. 2 sot torpaq sahəsində 3 otaqlı Merkezi kanalizasiyası, gazı, su işığı, daimi istilik sistemi, kombi, yaşayışlı evdir değerli izləyicilər. Sənədi bələdiyyə texpasportu, qiyməti də super qiymətdir. 40 min manata satışa çıxır. Real müştərilərimizə inşallah ev yiyəsi tərəfindən endirim də olacaq. Gəl evi göstərək. Bax bura dəyərli izləyicilər. Ya Allah. Burada mətbəx yerləşir. Kombisi də yanı var, radiatorları da quraşdırılıb hamısı. Burada sanitar qovşağıdır. Bax burada belə bir girişdə belə bir otağı var. Sonra bax bura yataq otağı. Bax dəyərli izləyicilər, digər yataq otağı tam təmirli. Bax burada da yenə də bir yataq otağı. Bax dəyərli izləyicilər. Bax arxada da, arxasında da, evin arxasında da bax bu həyətdə buranındır. Yəni kim alarsa, qapı açarsa bir də desin, orada put kafason belə bir şey var. Yəni sənəd bələdiyyə qiyməti 40 min manatla real müştəriliyə də inşallah ev yiyəsi tərəfindən endirim də olacaq. Dəyərli izləyicilər, gördüyünüz kimi divarlar da ki çox qalındır. Yəni deyim ki, məsələn burada tək daş yox. Burada divarların hardasa nə bilim 80-lı qalınlığı nə qədərdir? Bax beləncə. Yəni hazır yaşayışlı evdir. Gir yaşa evdir. Kondisioneri, kombi radiatorları, mətbəx mebeli. Yəni kasımın olanından da, yəni bu da. Qiymətdə qəşəng qiymətdir. Zabratın düz girəcək hissəsindədir. Nömrəm səhifəmdə qeyd olunub. Nömrəmi sizə şifahi də deyirəm 055 678 85 58 nömrəsi ilə buyurub əlaqə saxlaya bilərsiniz. Çox sağ olun. Allaha əmanət olun.